Hörmətli TV müsahibat izləyiciləri, redaksiyamızın qonağı Fərman Məmmədovdur. Bir neçə gün əvvəl ex-səfir, sabiq deputat Elmira Axundovanın Ramiz Mehdiyevə yazdığı bir danos məktubu üzə çıxdı. Həmin danos məktubda Fərman Məmmədovun adı çəkilirdi. Nə baş verir Fərman müəllim? Elmira Axundova sizin adınızı niyə çəkir? Niyə Ramiz Mehdiyevə yazdığı məktubda sizin adınızı hallandırır? Elmira Axundova Ramiz Mehdiyevə barəmdə başdan ayağa şər böhtan məktubu yazıb. Bəli. Ramiz Mehdiyev də o məktuba prezident administrasiyasının möhürünü qoyub və göndərib Azərbaycan məhkəmələrinə. Məhkəmələr Ramiz Mehdiyevin gələn məktubu əsas götürüb qanunun hüququ, konstitusiya tələblərini, ədaləti, cinayət məcəlləsini bir kənara qoyub əleyhinə hökm, qərar çıxardıblar. Elmir Axundov və onun oğlu Həbib Axundovdan şikayətlərim araşdırılarkən hər kəs haqlı olduğunu deyirdi. Müstəntiqlər də, hakimlər də haqlı olduğunu desələr də, nəticə etibarilə əleyhimə olan qərarlar verdilər, hökmlər çıxartdılar. Bu məktub isə üzə çıxandan sonra müstəntiqlərin, hakimlərin mövqeyi niyə dəyişdiyini səbəbi mənim aydın oldu. Məhkəmə prosesi gedirdi, birdən məhkəmənin sənədlərin elan olunmadığı və bilirsiniz, tam 180 dərəcə döndü. Dönüş onu göstərdi ki, istintaqa da, məhkəməyə də güclü təzyiq vasitəsi olub. Müstəntiq olsun, Ramiz Mehdiyevdən gələn bu məktubu oxuyandan sonra nə qərar verməli idi? Və ya hakim nə edməli idilər? Belə olan halda mən sadə vətəndaş xeyrinə qərar verilə bilərmi? Bu məktub məhkəmələrə təzyiq idi və mənə qarşı baş verən cinayətlərin araşdırılmasını qarşısını aldı. Elmir Axundovanın xahişi ilə iki dəfə onun səlahiyyətli nümayəndəsi olmuşam. İki seçkidə, 2005-ci ildə və 2010-cu ildə. Bəli. Hər dəfə də deputat seçkiləri ilə əlaqədar masalaya gedib, aylar orada qalıb seçki kampaniyası aparmışıq. Elmir Axundov məni ad günlərinə, Həbibin toyuna, toy məclislərinə dəvət edib. Bir gün ad günündə yığışmışdık. Elmir Axundova orada bildirdi ki, işte oğlu biznes qurub, tenderlar udub, işte kimdə vəsait varsa yatırım etsin və dividend alsın. Bu hansı tender, yəni nə tenderlərdən söhbət gedir? Onlar cartridge Dubaydan gətirilir, cartridge gətirilir və o cartridge-lər Milli Məclisə, SOKAR-a, nazirliklərə satılır, dəftər ləvazimatları və cartridge-ləri. O vaxtı Həbib Axundov özü də Gömrük Komitəsinin işçisi idi. Elmir Axundov da Milli Məclisin deputatı, həm də Əf Komissiyasının üzvü idi. Buna qədər Həbib Axundov mənə dəfələrlə pullar götürülmüş ki, qaytarırdı. Düzdür, bildirirdi ki, işte bu Gömrük Komitəsi üçün, işçilər üçün nəsə paltar tikiş üçün tekstil gətirir. Ona vəsait çatışmır, rastamışqa üçün. Ona görə mənə kömək etməyi xahiş edir. Mən biləndən sonra bilmişəm ki, bunlar Elnurla, hələ Elmir Axundova bunu deməmiş, neçə ay biraz əvvəl başlayıblar iş birliyinə. Yəni bu iş nədən ibarət idi? Bu katriç alveri ilə, biznesi ilə siz yaxından maraqlanırdınız mı? Gedib görürdünüz mü ki, bunlar nəsə gətirirlər, satırlar ölkədə? Həbib Axundov mənə bildirmişdi ki, Fərman əmi, pulu siz mənə verirsiniz. Bəli, danışmışdı ki, Respublikaya katriçlər gəlir, Gömrük Komitəsində müsadirə olmuş malları o ucuz qiymətə alır və sonra Elnurun vasitəsi ilə satır bunları və yaxşı pul əldə edir. Mən də inandım və mənə dedi ki, sizin sizin o pullarınız, mən qarantiyam o pulların. Siz açan istəsiniz o pulları mən Favorit Market şəbəkəsindən götürüb gətirib verəcəm. Mən bilirdim ki, çünki onun açılışında da mən iştirak etmişdim. İşte Favorit Market şəbəkəsi bunlara məxsusdur. Sonra düzdür, onu onlar satdılar. Demək burada heç katriç və heç bir ləvazimat, dəftər ləvazimatı olmayıb, sadəcə bizim pullarımızı götürüblər və müəyyən bir hissəsini bizə asta-asta qaytarıblar. Amma o götürülən pullar hara gedib?
düzdür, bu gündə... Ümumiyyətlə nə qədər məbləğ? Ümumiyyətlə neçə nəfər vardı? Yəni, bu şəxslər, Elmir Axundovandı, biz çağırışı ilə bu işə pul qoymuşuz. Neçə nəfər həmin o məclisdə iştirak edildi? Neçə nəfər pul qoydu? Rəsmi olaraq 8 nəfər zərər çəkən var. Evet. O, qeyri-rəsmiləri var, vəzifəli şəxslər var idi. Amma mən onların, mən onların adlarını çəkmək istəmirəm. Bunu kimə vermişsiniz və nə qədər vermişsiniz? 575 min pulu mən Həbib Axundova vermişəm. Onun böyük hissəsi mənə məxsus deyil, mənim yaxınlarımın qohumlarındır. Və Həbib Axundov əlbəttə ki, yalan danışır. Ümumiyyətlə bu biznes olmayıb. Əvvəlcədən də o yəni bunu bilib. Elmir Axundovanın dediyi o biznes, o katriç biznesi, dəftərxananın əlazımatı biznesi olmayıb deyirsiniz? Xeyr, olmayıb. O əvvəlcədən olmayıb və sonra Elmir Axundova mənə birdən deyəndən sonra ki, biznes ruhunul, mən bilirsiniz, belə qalmışam, necə biznes ruhunul. Bizim vəkillər başlayır sorğular eləməyə və bu sorğuların nəticəsində müəyyən olunur ki, mən indi bunları hamısını təqdim edəcəm, bunlar nə qədər mülk və maşınlar əldə edirlər. Yəni, aranızda bir səs yazıları da vardı, hansı ki, məhkəmələrdə də, sonra mətbuatda da vardı. Bu səs yazıları təqdim eləmişdiniz mi? Yəni, istintaqa, məhkəmələrə bir araşdırıldı mı? Səs yazıları təqdim olunub. Bəli. Amma əsuslar olsun ki, hüquqi qiymət verilməyib. Bu məktubun ortaya çıxılması, bəli, bu müstəntiqlərə də təsir göstərib. Hakimlərə də təsir göstərib, ona baxmayaraq müstəntiq çalışıb obyektiv olsun. Və burada Həbib Axundovun izahatı var. Bu istintaq sənədi. Bəli, istintaq materialından da bu. Biz tanış olanda bizə bu kopyaları veriblər. İndirmə protokolu da yəqin ki. Bəli, bəli. Müstəntiq verir sual. Siz iş üzrə zərər çəkmiş Fərman Məmmədov Xeyirli oğlunun nümayəndəsi Namiq Hacıyevin və Rızaev Əli Baba Ağakişi oğlunun istintaqa 8 avqust 12-ci il tarixində sizinlə Fərman Məmmədov və Rəşid adlı şəxsin iştirakı ilə baş tutmuş danışıq zamanı səslərin yazılmış diski təqdim etmişlər. Həmin danışıqların bir hissəsi sizə təqdim edilir. Həmin danışıqları siz, səs sizə məxsusdur mu? Cavab Həbib Axundovun. Bəli, həmin danışıqlar səs mənə məxsusdur. Elmir Axundova ilə sizin aranızdakı səs yazılarında da söhbət nədən gedir? Söhbət puldan gedir. Deyir ki, sən mənim yaxınımsan, narahat olma. Sənin pulu biz qaytaracaq, kəpiyinəcək. Bu məsələ gəlib məhkəməyə çatanda o bilib ki, məsələlərə aydınlıq gətiriləcək və onun oğlunu cinayət məsuliyyətini cəlb edəcəklər. Elmira Axundova şərəf ləyaqətlə və oğlu şərəf ləyaqətlə bağlı Binəqədi Məhkəməsinə müraciət edir. Sizinlə bağlı? Məninlə bağlı və zərər çəkənlərlə bağlı, 5 nəfərlə. İddiası nə idi? İddiası şərəf ləyaqətlərinə toxunmuşuq onların. Halbuki o məqalələri kim yazmışdı, o Firuz Haşımov yazmışdı, o da cərimə olunmuşdu Xətai məhkəməsindən. O məqalələrin bizə heç bir aidiyyatı yox idi. Həmən predmet, həmən məsələlə bağlı, həm oğlu demək olar ki, nə orada ayrı məqalələr də var. Müraciət edirlər Binəqədi məhkəməsində, Binəqədi məhkəməsi də başlayır bunu araşdırmağa. Halbuki Binəqədi məhkəməsi bunu araşdırmalı deyildi. Və orada səbəb ondan ibarət idi ki, bizi yayındırsınlar həm cinayət işindən, şərəf ləyaqətlərə görə işte biz onları ödəniş edirik, şərəf çəkənlər hamı, mən içində qarışıq, hamının borcu var. Və hamı da bilirdi ki, bu sabah bu qərar çıxsa, bunu ödəmək lazımdır. Və ona nail oldu ki, zərər çəkənin biri demək olar ki, tam hər şeydən imtina etdi. Yəni şikayətindən imtina etdi. Hə, ona məktublar yazdırırlar ki, prezidentə, bütün orqanlara, işte, bunun heç bir tələbi bunlara yoxdur. Onun yazdığı qabaq nə yazıb, o üzr istəyir. Mən cənab prezidentə müraciət etmişəm. Ona görə hakim bildirir ki, sən niyə prezidentə müraciət edirsən və mənim götürür 10 min cərimə. Bəli, məni götürür. Kamran Əsədov 10 min cərimə edir. Və həm də oğluna qarşı 10 min cərimə edir. Bu Həbib Axundov. Bəli. Yəni həm Elmir Axundov, həm Həbib Axundov sizi qanunsuz cərimələndiriblər. Və hamımıza da çıxardırlar gərər, hamımız o aləyə, hə, zərər çəkənlər
20 min ailələrinə hərəmiz pul ödəməliyik. Mən tanış olanda Həbib Axundovun və Həbib Axundovla Elnur İbrahimovun danışıqlarına birdən rast gəlirəm burada bir SMS-a. SMS belədir. 19.01.13. il. Saat 20.03. Deməli, Elnur İbrahimovun nömrəsindən Həbib Axundova zəng gəlir. Uşaq gəlib, qaqaş, aşağıdadır. Göndər kimsə gedib, götürsün pulu 5000 azayın. 1300-də mən sənə bir azdan verəcəm. Yəni bu SMS-i kim kimə yazır? Bunu Elnur İbrahimov Həbib Axundova yazır. Aha. Yenə bir azdan, yenə 19.01 13-cü il, saat 20. Bəli, bəli. 2013-cü il. Saat 8 radələrində. Bəli. Yenə də Elnur İbrahimov zəng vurur Həbib Axundova. Həbib Axundov deyir ki, görüşdəyəm, danışa bilmirəm. Birazdan yenə də zəng vurur. Həbib Axundov yazır, yığ məni. No, nalayıq ifadələr. Burada elə belə yazılıb, belə də oxuyuram. Elnur İbrahimov SMS yazır Həbib Axundova. Hafiz dünən gələn uşaq mamanın 50 minini gətirib, 1300-də mən sənə bir saata verirəm. Çox maraqlıdır Elmir Axundova bununla bağlı dindirilməyib. Yenə də dedim, bu sənədlər məhkəmədə elan olunmayıb. Sizin vəkilləriniz bu məsələləri qaldırdılarmı? Əfsuslar olsun ki, məhkəmədə elə məni təmsil edən vəkilə də yaxşı təsir. Bugün mən onu başa düşürəm ki, o yaxşı təsir olur. Hətta mətbuatdan oxudum, Fuad Ağayev idi mənim axırıncı vəkilim. Ona sual verirlər ki, bu məhkəmə prosesindən nə deyə bilərsən? Axı, o mənim məhkəmədə təmsil edib, o mantiyə geyib, o vəkildir. Qayıdıb deyir ki, bu etik qaydalarına sıxışmayır. Yəni, bu məsələ ilə bağlı ümumiyyətlə danışmaq. Danışmaq istəmir. Başqa bir vəkiliniz də vardı. Yəni, o vəkil niyə imtina elədi sizdən? Həmin bax, o işdən niyə imtina elədi? Siz onunla imtina elədiniz? No, Allah rəhmət eləsin ona. O bugün həyatda yoxdur. Mən hesab edirəm ki, bu necə danos yazılmışdı. Bəli. Ramiz Mehdiyeva. Ona ayrı cür təsir göstərilmişdi. O mənə çağırdı və bildirdi ki, işte mən səndən imtina gərək edeyim, yaxud da mən görüntü yaradım. Çünki mənə təzik olunub. Bəli. Bir dənə də bunu oxuyum, bu elan olunmayıb cinayət işində. Deməli, bu tarix 26.03.13. il. Elnur İbrahimov Həbib Axundova yazır. Başa düşürəm səni, narahatsan. Amma onu bil ki, qaqaş, hashtag 2500 hamısını mən sənə verdim. İnşallah 28-i, 29-u da 200 min qoyacam qabağıva. Mən bilmədiyim şeyi demirəm. Mənə kömək ol, işimiz getsin. Allah sənə kömək olsun, qaqaş. Sənin sahəndə 5-10 manat qazanıram. Mənə 20 min tap 1-2 günə. 4 min xeyirilinə. Bu Elnur İbrahimov Həbib Axundova yazır. Həbib Axundov gedir gecə saat, gecə yaralarında həyat yoldaşından böyük məbləğlər, pullar götürür Elnurun həyat yoldaşından. Nə Elnur İbrahimovun yoldaşı dindirilir, nə Həbib Axundova suallar verirlər ki, sən 55 minlə zərər çəkənsən. Sən deyirsən ki, mən cəmi Elnur İbrahimova 90 min pul vermişəm. Pes bu pullar nədir? Bunları fərman fikirləşib. Pes əlbəttə ki, o danosu yazmaq lazımdır. Pes bu SMS-ların arxasından necə Həbib Axundovu çıxartmaq lazımdır? Necə etmək lazımdır ki, bu sənədlər elan olunmasın orada? Yəni, məhkəmələrdə bu sənəd sübutlara heç bir qiymət yoxdur. Verilməyib, heç orada elan da olunmayıb. Biri var, elan olsun heç olmasa, sonra qiymət verilsin. Bu heç araşdırılmayıb da. Bugün araşdırılsa çox şeylər çıxar. Bax, o sənədi mən bugün görürəm. Doğrusu, bugün o danos. Bəli. Heç o danosu biz bilmirdik. Bunlar ödənmir. Mən işidirəm ki, bunlar oğlu elə bu biznes ruhlu deyəndən sonra başlayır özünə var devlət əldə etməyə. Bu sorğu baş dövlət yol polisinədir. Bəli.
Elmir Axundovanın adına hansı maşınlar var? Bizə cavab verilir. Mən indi burada niyə nə deyirəm? Toyota Prado Minik il 15-ci il. Bəli. Alış vaxtı, nə vaxt alınıb? Tarix 28.07.15-ci il. Bəli. Siz fikir veririz. Bu biznes ruhunul baş verir may, iyun, iyulun axırında, 31-də, 13-cü ildə. Bəli. Elmir Axundova 15-ci ildə Toyota Prado alır. Bəli. Bu biznes demək olar ki, ucə dağılmağın ərəfəsində Audi Q7 alır özünə. S450 borcum var. Kesin bir yer. Kesinlikle pardon kalırdı. İyi ne bileyim uğraşan bölgü. En diğer gün gideceğiz falan. Bunun yok. Maksimum en iyice öldüreceğiz. Yani ben onu niye gerekli yerinde de şey diyelim. O düşünsen. Ben dedim insan bir zaman bu krizi ben götürürüm size 300 milde. Esman birden yakşı ola. Birden yakşı ola. Ben o geldim 150 mil sizin özünüzü. Port Baku'da menzil alınır. 375 kvadrat. Neçinci ildir bu? Bu sorğu olunub, elə o ərəfədə bizə də cavab verilib. Həmin o sorğu olunub. Bəli. Həmin başdan. Bəli. İşte o 2 dənə 375 kvadrat və 2 dənə qaraş alıblar. Bu Port Baku-da. Bəli, bəli. Mərkəzində. Bəli, bilirəm ki, pulun çox az hissəsi verilmişdi. Onlar pulu ödəyirdilər də. Otobus o ərəfədə almışdılar. Bəli. Sonra gəlirük Nəsimi rayonunda Yusif Bəli 72-də. Elmira Axundova orada 5 mərtəbəli ofis tikdirir və hər kvadratı 200 kvadrat. Hər mərtəbəsi 200 kvadrat. Hər kvadrat, həmən, nə dedim, hər bəli. Bu, Medinstun ətrafında olan... Sağlam mərkəzinlə üzbəüz diyor. Və yazılır Yusif Bəyli küçəsində 72, qeyri yaşayış obyektin sifarişçisi Axundova Elmira Hüseyin qızı. Bilirsiniz, o Danosta yazıb Elmira Axundova, işte o oligarxlar bizneslə məşğuldular. Pis, sən Milli Məclisin deputatı, Əf Komissiyasının sədri, pis sən nə məşğulsan? Bəli. Sən oğlun kömrük komitəsinin işçisi, Elnur İbrahimovla piramida qurub. Belə bugün götürsək belə deyək. Daha o piramida olub, onun ixtiyarı olubmu bizneslə məşğul olmağa? Olmayıb. A bu lap kako Elnur İbrahimov mən sizə o əgər siz materialları götürsüz, oxusuz zərər çəkənləri hamısına Elnur İbrahimov bildirib ki, işte mənim etat mallarım demək olar ki, tamojnada pul ödənmədən keçir, çünki bunu Həbib Axundov mənim üçün həll eləyir. Amma faktiki olmayıb. Olmayıb, heç nə olmayıb. Qəbələdə vill özünə tikdirib Elmir Axundov. Nəsin vildi, həmin o yıllarda tikilib. O, sənəddə var, 14 sotdır, 15-ci ildə tikilib. Bu Qəbələdəki villadır. Bu Qəbələdəki villadır. Bu 5 mərtəbəli. Bu o çardaq çay evidir də. Hə. Bilirsinizmi, biz bunu çəkiliş eləmişik, ili kim ili mətbuatda veribsə, mən bilmirəm, götürür mənə qarşı hüquq mühafizə orqanları məktub yazır ki, işte mən qeyri-qanuni hərəkətlər edirəm, gedirəm çəkiliş aparıram. Bu Həbib Axundova məxsusdur. Bu haradadır, aşıralı 3 bu, bu şəhər bağları var, bəli. Orada şəhər bağlarından üzbəüzdür, demək istəyirəm, bu Həbib Axundova bağlıdır. Bu da onların bağlı, bu Şıvalan villasıdır. Bu... Şıvalandır. Orada bir skuter var. Bəli. Elə o skuterdə bir video vardı yayılıb da, Həbib Axundova. Bəli, elə o Axsaqqala dostuna onu yazır ki, mənim oğlum xoşlayır belə işləri, sevir belə işləri. Yəni bir qadından söhbət gedir, bəli. O qadın sonradan desin dünyasını da dəyişdir. Bəli, bəli, çox məmalı şəkildə. O ilə bağlı Elmir Axundovanın özünün açıqlamaları var mətbuatda. Deyir ki, əvvəlcədən inkar mövqeyi tutur, sonradan isə təsdiqləyir ki, mən əvvəlcə deyirdi ki, oğlum orada olmayıb, sonradan orada olurdu. Yəni o qız, o Günel Mirzəyev idi o qızın adı. Yəni o qızın ölümü ilə bağlı. Həmin o məktubda mənim oğlum bir qadını sevir, deyir. Həmin o Günel Mirzəyevə nəzərdə tutulur. Bəli. Belə düşünürəm. Ayrı kim ola bilər? Yəni hətta siz onların o həmin o Gülən Mirzəyevin evinin qarşısından keçdiyinizə görə belə sizdən şikayət olur. Bəli, bəli. Şo mənim məsuliyyətə cəlb etsinlər. Kimə siz deyirsiniz, kimə müraciət edir? Bakı şəhər baş polis idarəsinə. Elmir Axundov. Bəli, Porsche Cayenne minik avtomobili.
12-ci il bıraxılış, alış tarixi. Deməli, alış tarixi 19.05.14-cü il. Bəli. Jim Wrangler 13-cü il bıraxılış, alış 02.07.13-14-cü il. Siz fikir verirsiniz yəni, tarixlərə. Yəni, biznes dağıldı deyəndən sonra. Hə, dağıldı yəni, deyəndən sonra. Bəli, sonra Porsche Cayenne Minik 03-10-cu ay, Elşən müəllim. Oktyabr, hansı ki sizə deyilər? Mənə pul verməlidirlər. Bu maşının qiyməti, oxucular bilirlər bunun qiyməti nə qədərdir. Porsche Cayenne. Bəli, Porsche Cayenne Minik avtomobili, 12-ci il, nömrəsi 90 GF900, alış tarixi 03-03-10-13. Halbuki deyirlər ki, bizdə pul yoxdur sənə verək. Milli Məclisdə çıxış eləyir, bildirir ki, işte onun evi də, maşını da kreditdədir. Hamısı kreditdədir, bunlar kreditə yaşayırlar. Və burada bildirir ki, işte onların böyük borcu olduğuna görə, borcumuz olduğu üçün yüksək məbləğdə kredit götürmüşəm və 1000 girov qoymuşam. Sənin oğlun, sən gedib Prada alırsan, Gusem alırsan, özün üçün Audi Jeep alırsan, oğlun bu qədər maşın alır, hətta bu maşını, Wrangler maşını, o Danus yazır, qadınlarla bağlı, deyir, onları bəyən, nəsə, orada kim sevmir. Bu Wrangler maşın, bu Jeep o qıza bağışlanılır. O sənəd var burada məndə. Yəni o dənizdə məmalı şəkildə ölən, ölər və ya öldürülən qıza bağışlanır. Bəli, bu maşın sonra ona bağışlanılır. Özü bir mənə bildirir, mən özüm də pul qoymuşam bu işə, mən özüm də pul itirmişəm. Bəli, mən də deyirəm ki, siz bu nağılları kimə danışırsınız, siz pul itirmişsiniz, siz varlanmışsınız, favorit market şəbəkəsi açılıb. Sən oğlum bu qədər maşın alıb, deyir, sən nə danışırsan, mənim oğlumun maşınları qara qəpiyədir qiyməti, sən nə danışırsan, o evi mənə bağışlayıblar Port Bakuda. Kim Port Bakuda elə evi bağışlayar kimi? 375 kvadratı kim kimə bağışlayar? Milli Təhlükəsizlik Nazirliyinə məni çağırdılar və bildirirlər ki, Elmir Axundova blankında Eldar Mahmudova məktub yazıb mənim haqqımda şikayət edib, işte məni həbs etsinlər. Və oğlu ora gəldi, bilirsiniz, çox mənim üçün bugünə kimi bu məmalıdır, baş binanın, belə deyək də, binanın içinə telefonla daxil, bəli, binanın içinə telefonla daxil olur bu adam. Və başladı, bu yaq dediyimi anası Danus yazır, oğlu 1001 gecənin nağıllarını. Başladı oğlu o 1001 gecənin nağıllarını danışmağa, elə bilir ki, və bildirir ki, mənə ki, sən buradan bugün çıxmayacaqsən, səni həbsləyəcəklər. Hə, sən buradan çıxmayacaqsən, mama tapşırıb, mama tapşırıb, bunlar da hamısı mama. Hə, səni həbsləyəcəklər. Düzdür, elə iddiamlar söyləyirdilər, deyirdilər, adam belə otururdu, məhdəl qalırdı, necə olar, bax, belə yalan danışmağa da. No, mən bugün görürəm, deyir, kök üstə bitərdi. Əgər anası belə Danus yazırsa, balasını niyə eləməlidir? Balası da vurub onu keçməlidir. Nə oldu orada? Bax, sizin orada bax, orada danışıqda nə oldu? O başladı elə ittihamlar mənə qarşı deməyə, hamısı yalan idi. Mən də qayıtdım, orada 5 zabit vardı. Mən də qayıtdım, dedim ki, onun bütün danışıqları başdan ayağı kimi hamısı yalandır, böhtandır. Bizi mənə dedilər ki, sən bunu nə ilə təsdiqləyərsən? Mən yaxşı ki, o vaxt onu edmişəm, mən də bildirdim ki, işte, bütün mənim dediklərim nə var, mən burada dediyim və iradlarımı bildirdim onun dediyinə, onun məndə səs yazıları var. Yəni, o səs yazılarını Milli Təhlükəsizlik Nazirliyinə təqdim edəmişsiniz? Bəli, və mən təqdim etdim o səs yazılarını. Mən təqdim edəndən sonra, bəli, mənə bildirdilər ki, bu səs yazısı qulaq asılacaq. Töyüs, sən bugün buradan çıxmayacaqsən də. Töyüs, biz bunu araşdırmalıyıq, məruzə etməliyik. Və başladılar o səs yazıları
yazılarına qulaq asmağa və orada bəli Elmirə Axundova tenderlardan danışır, işte, Müdafiə Nazirliyi ilə tenderlar eləyir ayda. O ildə 150 min, 100 min pullar əldə edir. Elmirə Axundova Müdafiə Nazirliyinin tenderlərində iştirak edir. Nu edib. Mən onu bilməmişəm. No, o özü mənə danışanda, o vaxt udanda bildirib ki, biraz gözləmək lazımdır. Hər yerdən nəsə bunların işləri getmir. Bu işdən sonra qabaq pullar yaxşı gəlirdi. İndi Səfər Əbiyevi çıxardıblar. Oradan alınmır. Füzuli müəllimi çıxardıblar. Oradan alınmalı idi. Masallı da hansısa bir tender alınmalı idi. Töz, heç yerdən pullar gəlmir. Yəni siz o səs yazılarını təqdim eləmişsiniz? Təqdim etdim. Başladılar ona hamısına qulaq asmağa. Ben думал, я хотел бы... Говорю, у нас на подходе. У меня вот, я говорю, строительство должно быть. Вот мне этот вот у нас мейман есть, говорит, Бюгенсаба, там должны быть деньги, неплохие. У Хабиба тоже на подходе, он продается в этот участок. Просто ты понимаешь, пока, ну вот начало года, то эти снегопады были, то я этому мейману каждый день звоню, мы тоже больше тебя переживаем. Эти деньги тебе надо отдать, хотя бы какую-то большую часть тебе сразу отдать. Понимаешь, на подходе, вот должно быть, вот-вот-вот, мы сидим, тоже ждем. В Минобороны сменился этот Назир, никак нам тоже не подпишут, там тоже 60-100 тысяч мы каждый год получаем хотя бы от Джабира. Тоже нам никак этот контракт не дадут. Понимаешь, мы с ноября вот как будто бы сянин пуллар или брюбагланды. Вот так всегда бывает. Вот если по мелочам у нас 5 тысяч, 10, но это я не могу тебе по 5 тысяч отдавать. Мы хотим сразу какой-то большой кусок тебе отдать. По 100 тысяч, по 150. Поэтому это будет. Просто вот, ну буквально еще 2-3 месяца тебе надо потерпеть. Ты понимаешь? Мы не то, что мы работаем над этим. Понимаешь? Работаем, и деньги должны быть у нас. Но они никак, вот я тебе говорю, вот мы с ноября уже ждем вот эти наши. У меня в трех местах есть. У меня вдох, у Габибы. Никак они просто не откроются, эти наши деньги. Понимаешь ты? Әлбәттә ки, orada nə qədər deyirsən ədalətsiz olsun da, bunu qulaq asıb sən ədalətli qərar verməlisən. Əlbəttə ki, onlar da o ədalətli qərarı verdilər. Mən qulaq asandan sonra məndən üzr istədilər və bildirdilər ki, sən sərbəst gedə bilərsən. Və mən çıxıb getdim. Bu məsələlərlə bağlı bir müraciət, yəni hüquq mühafizə orqanlarına mı, prokurorluğa mı bir müraciət etmək haqqında düşünürsünüz mü? Düşünürəm, əlbəttə ki, edəcəm də baş prokurora və Əli müəllimə, Dətəxanın rəisi, o sözsüz. Mən mülki iddianı, baxıs, udmuşam, çox maraqlıdır da. Üstündən demək olar ki, 5 il keçir, hələn bir qəpiyi də mənə ödənilmir. Elmir Axundova bu redaksiyada gəlib sizinlə üzvə söhbət otursa, bu məsələləri aydınlaşdırmaq mümkündür mü? Bir debat eləmək mümkündür mü? Mən bugün də hazıram, indi də hazıram. Bu yaxda mən sizə bildirdim ki, işte, mən onda ona zəng vurdum ki, bildirdim ki, mən sizinlə görüşmək istəyirəm. Mənə qayıt dedi ki, mən pul barəsində səninlə danışmayacaq. Mən dedim ki, mən sizinlə pul barəsində danışmaq da istəmirəm. Mən istəyirəm ki, aydınlıq gətirək, bu nə olub? Bunun adı nədir? Mən bildirir ki, mən bu barədə səninlə danışmayacağım. Elmira Axundova gəlsin bu redaksiyaya, bir dənə sənəd göstərsin ki, bir dənə sənəd, işte o Elnur İbrahimovun axtarışınla mən hansısa nazirə, yaxud da harasa müraciət etmişəm. Yoxdur o. Amma nə var? Danos, fərman tutulsun, filan zərər çəkənlərə tədbir görülsün, şərəf ləyaqətimə görə pul verilsin. Mən başa düşmədim. Əgər siz deyirsiniz ki, sənin oğluva da ziyan dəyib, sənə də ziyan dəyib, sənin rəfiqələrvə də ziyan dəyib, sən niyə istəmirdin Elnur İbrahimov tutulsun? Sən istəyirsən ki, Fərman Məmmədov tutulsun. Fərman Məmmədov nə cinayət törədib? Sənin oğlun yazır ki, mən pulu ödəyirəm. Yəni, almışam Fərman Məmmədovdan, Fərman Məmmədov pulunu qaytarıram. Hə, mən qaytarıram. Sizin tələb verdiyiniz. Bəli, bunu yazmamışam ki, bunu Həbib Axundov yazıb, axırı da müstəntiq də qol çəkib, özü də qol çəkib və öz qolumla təsdiqləyir ki, işte o mənim öz qolumla, öz əlimlə yazılandır. Bunu mən yazmamışam ki.